Nərimanov rayon polis idarəsinin 16-cı polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində son bir ayda metronun Gənclik və Nəriman-Nərimanov stansiyalarının ətrafında ayrı-ayrı vətəndaşlara məxsus ümumilikdə 9 ədəd velosiped oğurlayan, əvvəllər də məhkum olunmuş Babək Abdullazadə tutulub. Araşdırma zamanı müəyyən olunub ki, Babək Abdullazadə üzərində gəzdirdiyi kəsici alətlə velosipedlərin bağlanma vasitələrini kəsərək onları ələ keçirib və pul müqabilində müxtəlif şəxslərə satıb. O, oğurluq nəticəsində əldə etdiyi maddi vəsaitləri isə şəxsi ehtiyaclarını ödəyib. Babək Abdullazadədən maddi sübut qismində oğurladığı velosipedlərin bir qismi aşkar olunaraq götürülüb. Mən Bakı-Şəhər Nərimanov rayonu Gənclik metrosundan 9 dənə velosiped oğurlamışam. Velosipedləri də götürəndə eləsi açıq olurdu, götürdüm, gedirdim, eləsi bağlı olurdu. Sumkamın üstündə gəzdirdiyim sumkada mişər olurdu. Mişəri mən kəsirdim, aparırdım, satırdım. Qeyd edək ki, onun oğurluq etməsi inzibati ərazidə quraşdırılan video müşahidə kameraları vasitəsilə də qeyd alınıb. Faktlarla bağlı 16-cı polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Nərimanov rayon polis idarəsinə göndərilib. Babək Abdullazadə barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.